macununa Hüseyin qızı Həlam Abil Məddinin yoldaşıyam. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Fəxr edirəm ki, yoldaşım axıra qədər döyüşlərdə olub. Bütün döyüşlərdə öz mənarətini göstərib. Axırda özü şəhid olub. Fəxr edirəm ki, şəhid yoldaşıyam. Mən də çalışıram, başı həmişə uca tutum. Balalarını öz sevdiyi kimi böyüdüm. Ataları kimi vətənə qayğısı çox olsun. Müzeyə gəldim, güşədə şəkillərini gördüm. Çox qürurlandım. Hər kəsə, əziyyəti olan hər kəsə təşəkkürümü bildirirəm. Prezidentimiz İlham Əliyev xanımı, Mehriban xanıma təşəkkürümü bildirirəm. Şəhidləri həmişə qayğısını əsirgəmir. Əziyyəti olan hər kəsə təşəkkürümü bildirirəm.